sazını və avazını götürüb könül körpümüzə qonaq gələn əslən Kəlbəcərli olan və özü Göranboyda yaşayan yolçu Salmanlı buyursun. Hansı havanı seçəcək? Seçim onun özündədir. Ancaq inanıram ki, səhnəyə öz boyu biçimində görkəm verəcək. Buyursun, yolçu Salmanlı. Yeri göyü bir qətrədə xəlq edən, ölüncə ruzini qəti kəsməsin. Cana sağlıq versin, könülə xoşluq süfrənizdən bərəkəti kəsməsin. Günbəgün yetirsin dövlətə vara, dağları tamarzı qoymasın qara, mehribanlıq versin cəmi insanlara, qəlbimizdən məhəbbəti kəsməsin. Göylərə uzanır vəlninünü, dostlar ilahına sürtür üzünü, köməyinizdə dursun qiyamət günü, üstünüzdən şəfaqəti kəsməsin. Bir daha, var olsun Azərbaycanımız, var olsun saldı sözlü dünyamız. Aşı dağlara. Mən ona məcnunam, o mənə leyli, qonubdu könlümün qışı dağlara. Sən vüsal dəmində tökülər gözümün yaşı dağlara.
Keçdi, yay necə keçdi? Qıvrıldı, dolandı, çay necə keçdi? Bilmədi il necə, ay necə keçdi? Qarışdı Bəhmanın başı dağlara. Thank you.
qədər həsrət oldu payın. Ömrü gödək ilin, ayın. Ürəyimi soruşmayın, qaldı çoban tükəyində. Bilmirəm, çəkiliş gedir, bir söz demək istəyirəm. Bir əli bekara oğul olub, məni kimi bekaradır, dən əldi boşdur. Arvaq bunu döyüb qovalayıb ki, ya get dədən öynə, ya da get biraz puldan pərədən qazan. Bədbaxt oğlu 3 ay dostlar, tanışlar. Evə əli boş gəlir, deyir arvada nə deyəcəm, deyir dedən 3 aydır qaratini örgənmişəm, qızışanda kəndi qırram. Çox uzatmayayım, gəlir arvada belə də deyir, səhər qonşu inəyi öz çəpərinə bağlayıb, düz çıxardır, gətirir, vurur öz çəpərinə. Canın ki, deyir ərim qaratiyə istir, sizi qırıcək qızışanda. Deməli, bu yazıq bekar oğul yatıbdır. Yenə uzatmıram söhbəti. Qonşu baxır ki, xeyri yoxdur. Qara teyzə bayaq idi. Bir yumruq düşür kətliyinlə desəkdən, arvadın ayağının altında. Yekə vedrə sudan bunu ayıldırlar, deyir, əbə sən qızışanda kəndi qırdın, nə oldu? Arvad deyir, qoydu ki, qızışam, sırazı vurdu, saldı. İndi mən biraz qızışanda Allah qı dayana bilmirəm. Qoy birində kənar eləyimdən oxuyum. Köçdüm pələyin əlindən.